1921-də Azərbaycan Respublikasının mədəniyyət naziri Anar Kərimov Bakıda səfərində olan BMT-nin Sivilizasiyalar Alyansı üzrə ali nümayəndəsi Miguelan Helmaratinosu qəbul edib. Vətən müharibəsində qazanılmış böyük qələbədən sonra Bakıda görüşün mühüm əhəmiyyət kəsb etdiyini vurğulayan Anar Kərimov Azərbaycanla BMT arasındakı əlaqələrin vacibliyini qeyd edib. Miguelan Helmaratinos Azərbaycanla mədəniyyətlər və dinlər arası dialoqlar sahəsində əməkdaşlığı yüksək qiymətləndirdiyini qeyd edərək, bu sahədə birgə layihələrin həyata keçirilməsində maraqlı olduğunu bildirib